Sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçıları. Hər birinizi xoş gördük bu gözəl gündə, bu özəl gündə. Dil yurdumuza adı yazılıb, ölkələr sırasında, aylar, günlər arasında. Əziz günüm, ayım mənim, 28 mayım mənim. Bəli, 28 may Respublika günü tariximizin ən şanlı və parlaq səhifələrindəndir. 28 may Azərbaycanın milli bayramı, müstəqillik günü. Bugün müstəqillik günü qalibiyyət və qürurla qeyd edirik. Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrimizin müzəffər ali başkomandanı cənab İlham Əliyev siyasi iradəsi, qətiyyətli rəhbərliyi, rəhbərliyi altında rəşadətli Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində Qarabağımızın azadlığı uğrunda uğurla həyata keçirdiyi və dünya hərb tarixinə xüsusi imza atmışdı. İgid oğullarımızın göstərdiyi şücayətə görə bugün torpaqlarımız işğaldan azaddır. Bugün azad olmuş torpaqlarımızda Azərbaycanın şanlı dövlət bayrağı dalğalanır. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan, bayramımız mübarək olsun. Bəli, bugün bu əziz gündə hər birimizin bayramı mübarək olsun. Bugün həmişə dualar edirdik, bugün də dualar edək. Allah bütün əskərlərimizi, hərbiçilərimizi, hərbi əskərlərimizi, müzəffər ordumuzu qorusun. Amin deyək. Allah ali başkomandanımızı qorusun. Ömrü uzun olsun deyək əzlərimiz. Bəli, bu özəl gündə təbii ki, studiyamızda dəyərli qonaqlarımız var ki, həm söhbət olacaq, müəyyən suallarımız var ki, o suallarımızı cavablandıracaq. Yəni, tarixi suallarımız var ki, o suallarımızı da cavablandıracaq. Odur ki, studiyamıza dəvət edirəm Azərbaycan Jurnalistlər Birliyinin və Azərbaycan Yazıçılar Birliyinin üzvü, yazıcı publisist Pərvanə Mehman qızı gəlir. Xoş gəlmişsiniz bu gözəl gündə. Sabahınız xeyir olsun. Necəsiz? Mikrofon, özünüz artıq bilirdi. Buyurun, sabahınız xeyir. Bayramınız mübarək. Bayramımız mübarək olsun. Bugünkü gün özəl günlərimizdən biridir. Tarixi günlərimizdən biridir. Və belə bir misradan başlamaq istərdim mən. Sən bizimsən, bizimsən. Bura bax, kamera. Sən bizimsən, bizimsən. Durduqca bədəndə bu can, yaşa-yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Azərbaycan, eşq olsun. Təşəkkür edirəm, bayramımız hər birimizin mübarək olsun. Mübarək olsun, çox gözəl. Buyurun, əyləşin, ürəyiniz deyən. Çayımız da var, çay da içə bilərsiniz, əzizlərimiz. Və digər qonağımız isə Bakı Dövlət Universitetinin müəllimi, tarixçi, tədqiqatçı, 80-dən çox kitabın müəllifi, gözəl insan bugün bizimlədir. Nazim müəllim Tapdıqoğlu, həm də Qızıl Qələm mükafatı laureatıdır, deyim onu da. Xoş gəlmişsiniz, Nazim müəllim, sabahınız xeyir olsun, bayramınız mübarək olsun. Necəsiniz, əhvalınız necədir? Belə gündə hamının əhvalı elə biləm, yaxşıdır, ən böyük bayramımızdır və elə bilirəm ki, elə bu bayrama da uyğun bir yaxşı da veriliş eləcəksiniz və qabaqcadan uğurlar arzuyuram sizə. Çox sağ olun, təşəkkür edin. Buyurun, əyləşin, Nazim müəllim və əlbəttə ki, bugün bizim musiqili qonağımız da var. Təbii ki, hər birimiz bilir ki, muğam tariximizdir. Tarixin süzgəcinə bugünə qədər gələn, xalqımıza qalan bir əmanətdir. Bu özəl gündə biz də gözəl insanın səsinin sehrinə düşmək istəyirik, sizli bizli. Odur ki, opera və balet teatrının solisti, Milli Konservatoriyanın baş müəllimi, xanəndə Vüqar müəllim Əliyev bugünkü proqramımızın qonağıdır. Vüqar müəllim, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, bayramınız mübarək olsun. Sabahınız xeyir olsun, Xuraman xanım. Sabahınız xeyir olsun, dünya Azərbaycanlıları. Bu günlərə gözəl bir gündür, özəl gündür, müstəqilliyimiz günüdür. Bu münasibətlə mən bütün xalqımızı təbrik edirəm bayram münasibəti ilə. Bütün əskər zabitlərimizi təbrik edirəm. Şəhidlərin anasının, analarının əllərindən öpürəm. Bizim başda bizim əzizimiz, dəyərimiz cənab İlham Əliyevin ailəsinin özünü təbrik edirəm. Var olsunlar. Bir daha bayramlarımız mübarək olsun. Bayramımız mübarək olsun. Gəlin elə ifa ilə davam edək. Buyurun. Thank you.
İfadınız üçün xoş gəlmisiniz. Sabahınız xeyir olsun, bayramınız mübarək olsun. Necəsiz bu əziz gündə? Əhvalımız necədir? Bir daha Xurama xanım bayramınız mübarək olsun. Allah can sağlığı versin, bütün xalqımızı qorusun. Amin. Azərbaycan xalqını qorusun, bütün Azərbaycanımızı qorusun. Şükür Allaha ki, biz neçə illərdir ki, bütün Azərbaycanın müstəqillik gününü qeyd edirik. Bunun üçün də yenə deyirəm, biz borcluq bizim əzizimiz, bizim hörmətli prezidentimiz İlham Əliyevə və bizim qazilərimizə borcluq, ordularımıza, şəhidlərimizə borcluq, bəli, bəli. Bütün Azərbaycan var olsun,
Həmişə müstəqil olaq, həmişə müstəqil yaşayaq. Müstəqillik çox gözəl bir şeydir. Azad yaşayaq. Müharibəsiz yaşayaq inşallah. Amin. Var olun. Bir daha bayramımız mübarək olsun. Təşəkkür edirəm. Çox sağ olun. Gözəl ifanıza görə də minnətdarlığımı bildirirəm. Pərvanə xanım necəsiz? Mikrofonu zəhmət olmasa ötürək, buyurun. Təşəkkür edirəm Xurama xanım, var olun dəvət üçün, Dünya TV-nin kanalının rəhbərliyinə, əməkdaşlarına sizə təşəkkür edirəm. Bu gözəl tarixi bir gündə bizi dəvət etdiyinizə görə və unudulmaz günlərimizdən biridir müstəqilliyimiz. Müstəqillik bizim kimliyimizi, özümüzü bizə qaytaran bir günlərimizdən biridir. Və bugünkü gün hər birimiz şəhidlərimizə borçluyuq. Bəli, əlbəttə, hər bir torpağımızın qarşında onların qan izləri var. Bəli. Ayaq izləri var. Hər biri addım addım bir kitab yazdı, bir roman yazdı, bəli, bir dastan yazdı. Onlar haqqında nə qədər danışsaq, nə qədər yazsaq yenə azdı, də azdır. Bəli. Bütün şəhidlərimiz ruhları şad olsun. Qazilərimizə, hərbiçilərimizə sağlıqlı ömür arzulayıram. Amin. Ailələrinə səbir arzulayırıq ancaq. Amin. Çox çünki güzel. Onların evladları tarix yazdılar. Bəli, həqiqətən də və elə bir tarix yazdılar ki, aylar, illər keçəcək, heç bir zaman biz şəhidlərimizi unutmayacaq, nə də unutturmayacaq. Bəli, nəsildən nəslə bax bu tarix davam edəcək. Çox sağ olun. Təşəkkür və edirəm. Bizim gözəl insan Nazim müəllim bugün bizimlə. Nazim müəllim, bax, bugün 28 may Respublika günüdür, yəni tariximizin ən şanlı səhifələrindən biridir. Amma mən çox maraqlı bir tarixçi kimi, bir tədqiqatçı kimi bu sualımızı cavablandırasın. Ümumiyyətlə, Respublika günü hansı zərurətdən yaranıb? Bilirsiniz ki, 1988-ci ildəki xalq hərəkatı, yəni milli xalq hərəkatımız ki, yarandı və bunlar bu bir neçə illər davam etdi və 91-ci ildə hələ Sovetlər dönəmi idi. Fevralın 5-i 1991-ci ildə Azərbaycan SSR Ali Soveti, indiki Milli Məclis deyək, parlamentimiz o zaman dövlətin adını Azərbaycan Respublikası qoydu və bu da özünü çox gözlətmədi. Mayın 21-də elə həmin il, 1991-ci ildə Respublika günü kimi həmən bu 28 mayı keçirdik. Aha. Və bu tamam elədi ta 2021-ci ilə qədər. Aha. Artıq biz bu günə Respublika günü demirik, biz bu günə müstəqillik günü deyirik. Artıq 3-cü ildir ki, biz müstəqillik günü deyirik. Bu da bilirsiniz ki, oktyabrda oldu bu, 2021-ci ildə dediyim kimi. Və bilirsiniz ki, həm də Azərbaycan Respublikası keçmiş Azərbaycan Xalq Cümhuriyyətinin, yəni Azərbaycan Demokratik Respublikasının varisidir. Yəni bərpa mən nəzərdə tuturam ki, 1991-ci ilin oktyabrın 18-də bilirsiniz ki, biz onun varisi kimi Azərbaycan Respublikası biz deməli tarixə düşdü və bir tarixdə yazdı. Məlumat üçün onu da deyim ki, 1918-ci ildəki o gərgin vəziyyətdə, o çətin vəziyyətdə Azərbaycan Xalq Cümhuriyyətini quranlar, onu illərlə yaşadanlar doğrudan da özləri bir tarix yazdılar. Təsəvvür eləyin ki, belə deyək də, Şamiyançılar, yəni Şamiyan başda olmaqla Bakını əl almışdılar. Bakının özündə də bilirsiniz ki, vəziyyət çox gərgin idi. Mart soyqırımı var idi. Bilirsiniz ki, Andranik bir tərəfdən Şərqi Anadoludan tutmuşdu. İndiki bizim Qərbi Azərbaycan da daxil olmaqla, bizim Azərbaycan da daxil olmaqla, o cümlədən də Qarabağ daxil olmaqla çoxlu bizim sakin, minlərlə, on minlərlə sakinlərimizi soyqırıma məruz qoyurdular. Elə Qoba soyqırım məzarlığı da bunlardan bir nümunədir. Və o çətin dönəmdə Zak Federasiya mayın 26-sındakı 1918-ci ildə deməli özünü buraxdı və Gürcüstan özünü səhər gün elan elədi müstəqil və Azərbaycan bir gün gözlədi və istiqlaliyyət bəyannaməsi ki, məşhur istiqlal bəyannaməsini ki, Milli Şura yarandı, onu bəyan elədilər Azərbaycanın da saat səhər-səhər artıq 28-dən bütün dünya efirləri deməli səsləndirildi ki, artıq müstəqil dövlət yaranıb. Yəni, bugün belə çətin vəziyyət özü, həmin müstəqillik dönəmini biz əgər təhlil etsək, üç qismə bölərik. Yəni, birinci Tiflis dövrü, deyirsiniz, Azərbaycan dövləti yaranır, amma başqa bir ərazidə. İndiki Gürcüstanın paytaxtı olan Tiflis şəhərində, yəni o vaxt Tiflis şəhərində Azərbaycan dövlətini yaratdılar. Çətin bir zamanıdır, təsəvvür ediniz ki, Bakı da, Gəncə də başda olmaqla deməli çox gərgin vəziyyət yaranmışdı. Və ikinci dönəm Gəncə dönəmidir. Yəni bilirsiniz ki, mayın 28-dən 16 iyuna qədər Tiflisdə fəaliyyət göstərib. Milli Şura sonra gəldilər, fəaliyyətini Gəncədə göstərdilər və sentyabra qədər davam elədi bu 16 sentyabra və sonradan bilirsiniz ki, artıq Bakı sentyabrda azad olunandan sonra Bakı həyatı başlayır və doğrudan da müstəqillik cümhuriyyəti xalqa çox şey verdi. Üzr istəyirəm. Demək, nəyi
onlar yaratdılar. Əvvəla demokratikliyi gətirdilər. Yəni hüquqi dövlət yaratdı. Sərhədlər bərpa olundu. Bizim milli atributlarımız, dövlətimiz, bayrağımız, gerbimiz, himnimiz. Bundan başqa nə iqtisadi həyatda, ictimai dünyaya tanıtdı. Artıq dünya bildi ki, Şərqdə ilk parlamentli respublika var. Bu tərəfdən də deyim ki, həm də təhsildə, səhiyyədə, məsələn, universitetin özünü, Bakı Dövlət Universiteti bilirsiniz ki, o zaman 1919-cu ildə elə ilk rektorda Razumovski olmuşdu və universitet yarandı. Yəni insanları deyək ki, təhsil verildi. Bu mənada o qədər böyük işlər gördü ki, parlamentin özü də nə qədər işlər gördü. 145 məclis çağırdılar və deməyim odur ki, həqiqətən milli bizim indi bayramımızdır və elə bilirəm ki, elə yeri gəlmişkən dedim ki, Vüqar qardaşımız da elə gözəl, elə gözəl o heyratını elə gözəl oxudu ki, elə bilirəm biz sözlə nə qədərə desək də xalqımızı indi təbrik eləyəcəyik. Amma o ən yaxşı bir təbrik oldu. Çox sağ ol deyirəm, o səsini Allah qorusun. Sən doğrudan da bizim xalqımızın fəxrisən və elə bilirəm ki, bəlkə də ən yaxın müddətdə sənin də bir şad xəbərini eşidəcək ki, hansısa bir yaxşı dövlət təltifin olacaqdır. Yəni, mən buna sevinərəm. Onu da qeyd edelim ki, Nazim müəllim həm də musiqiçi araşdırma. Bəli, yəni, bəli. Musiqilərin araşdırmasıdır, muğamın, sonra hansı deməli, bölgədə kimlər çıxış edib, yəni, o barədə də mütəxəssisdir. Yəni, hamısını bir-bir adlarına qədər deyir. Hə, Nazim müəllim? Çox sağ olun. Çox sağ olun və doğrudan da Xuraman xanım, mən illərdir yəni televiziya məkanındayam. Azərbaycan Dövlət Televiziyasından tutmuş ictimai televiziya, bizim ATV digər telekanalların hamısına və sizin də verilişlərə çox baxıram və həqiqətən də siz qeyri-adi aparıcısınız. Bunu siz üzünüzə demək kimi çıxmasın. Siz çox sərbəst hissəlisiniz. Verilişə təbii ki, demək aparıcısı olduğunuz verilişin hər bir verilişə xüsusi hazırlaşırsınız. Bu təbii ki, belə də olmalıdır. Amma doğrudan da adam elə bilir ki, o necə ki, Vüqar müəllimin oxuduğundan əhval-ruhiya alır. Sizin aha. Də bax, aparıcı olduğunuz verilişdə baxanda, elə bir şey, ekrana baxanda biz aurayı, yəni bir enerji alırız. Pozitiv, çox. O mənada da sizə də uğurlar arzu edirəm. Rəhbərinizə də elə Pərvanə xanım da çox gözəl vurğuladı. Ramiz müəllim başda olmaqla bütün sizin telekanalların, bütün əməkdaşlarını təbrik eləyirik. Elə bu bayram günündən xalqımızı təbrik eləyirik. Bizim doğrudan da böyük bir bayramımızdır. Yəqin ki, nə suallarınız? Özə deyim ki, siz elə suallar seçib verirsiniz ki, heç bizim deməli, üzr istəyirəm, lap belə deyək də, tarixçilərimizi düşündürən, yalnız bəlkə də tarixçilərimizi düşündürən, onları maraqlandıran və o cür suallar başqa aparıcılardan görünmür. Yəni, istənilən tarixi günlər, bizim milli bayramlarımız çoxdur da, zəhri günlərimiz, milli bayramlar, o verişlərə baxırım digər telekanallarda. Onlar, yəni o aparıcılar sizin kimi yerində hədəfə deyən sualları verə bilmirlər. Və çox indi onlar məndən inciməzlər yəqin ki, hamısı da. Amma sizə də təşəkkür edirəm, elə böyük hərflərindən də sağ ol deyirəm ki, siz verilişləri ciddi hazırlaşırsınız və çox dəyərli qonaqlarımızı da dəvət edirsiniz. Təşəkkür edirəm, uğurlar. Çox sağ olun bu xoş sözlərinizə görə. Yəni sizin kimi dəyərli bir insan, ziyalı bir insanla bu xoş sözü eşitmək mənim üçün də bir sevincdir. Bugünkü gündə, bu əziz gündə ən böyük elə təbrikdir. Çox sağ olun Nazim müəllim. Bax, belə bir sualım var. O zamanlar neft Bakısını xarici ölkələr tərəfindən qamarlamaq istəyirdilər. Üstəlik, o zaman Mart soyqırımı da vardı və Azərbaycanı bürünmüşdü, yəni o xalqımızın düşmənləri olan Şamiyandı, Andranikin dəstələri müsəlmanları soyqırım etmişlər də, yəni soyqırma məzul olmuşlar, bəli. Bax, bu haqda istərdim fikirlərinizi alaq. 10 milyon, siz bilirsiniz ki, Şərqi Anadolu'dan tutmuş ta bizim Bakıya qədər, yəni Xəzərə qədər həm Andranikində, Andranik də indi polkovnik idi, həm də o adam general, sonra bu adam Azərbaycan xanının hərbiçi idi, indi Osmanlıdan qopmuş adamlar idi və bu adam nəyin ki o, elə Lalayanın özünü deyək, Nicdiyə Qaragen, amma bu sərkərdələr doğrudan da Azərbaycan xalqının, ümumiyyətlə türk müsəlmanların qanına yerikləyirdilər. Yəni, qanını içməyə hazırdılar və içirdilər də. Belə götürək də, indi təsəvvür eləyin. 10 minlərlə, indi mən o faciələr kitabında yazmışam onların hamısını, ad-bad yazmışam. Artıq, bilirsiniz, o dediyiniz ki, 18-ci il, deyək ki, mart ayı,
aprel ayı soyqırımı mən o dönəm doğrudan da çox çətin vəziyyətidir. Hətta mən tarixi araşdırmalarla o zamanki tanınmış adamların, o cümlədən də Cabbarlının da digərlərinin də ki biz deyir qaçmışdıq indi Xırdalana başqaları. Yəni az qala Bakı Azərbaycansızlaşdırılmışdı, türksüzləşdirilmişdi. Yəni burada menşeviklər, yəni bu rus bolşevik şəltəsi daha çox işləyirdi. Şamyan elə bil ki buranın indi belə bir çətin dönəmdə Şamyan da tək deyildi də. Bəli. Üstəlik də ki, siz yaxşı vurguladınız, bir daha deyirəm sağ olun ki, o neft Bakısı və neft Bakısından göz dikənlər. Tutaq ki, Avropada... Xarici ölkələr hamısı gözünü kimişdir o zaman. Elə qamarlamaq ifadəsində çox sağ olun ki, o sözü bilmirəm, haradan tapdınız, çox gözəl. Əsr elektrik... Onu doğrudan da göz var da bu Bakı neftində. Və üstə gəl ki, indi Bakı da o zaman ki, elə Bakıdır ki, İrandan, Türkiyədən, Xəzərin, məsələn, Orta Asiyadan, Rusiyadan və digər ölkələrdən bura çoxlu-çoxlu axınlar vardı. Və neftə görə idi bu axınlar. Təbii ki, o zamanlar çətin bir dönəm idi. Neftə... Bilirsiniz ki, Bakının nefti idi, yəni bu gəlir mənbəyidi, ona görə dolanışıq çətin idi deyə digər ölkələrdən də gəlirdilər və belə bir çətin, gərgin vəziyyətdə Azərbaycan necə müstəqil oldu? Bax, mən yenə deyirəm, o qayıdıram Tiflis həyatına ki, orada Milli Şura formalaşmaqda olan Milli Şura, tutaq ki, bunlar indi elə belə adamlar deyildi, bunlar indi cəmiyyətin qurucuları idilər, cümhuriyyətin qurucuları idilər, yəni nə mənada? Məhməd Əmir Rəsulzadə, Həsən bəy, Ağayev, Əlmərdən Mətoxçu baş oldu və Fətəlixan Xoyski, hansı ki, indi biz hökumət yarandı, biz ki, ilk hökumət elə Fətəlixan Xoyski başçılıq elədi və onun da böyük xidmətləri var, hamısının və ora imza atanlar, hamısı. Məsəl üçün, mən fikirləşirəm ki, nə yaxşı ki, o istiqlaliyyət bəyannaməsində o prinsiplər ki, vardı, müqəddaratı həll etməkdən tutmuş, da digər prinsiplərə qədər, hamısı həyata keçdi. Və çox, bilirsiniz, adam acıyır ki, belə o demokratik respublikanın həyatı cəmi 23 ay davam elədi. Və təbii ki, Rus bolşevikləri aradan o həmin dövlətin, belə deyək də, ayağından çəkirdilər, kəsirdilər və məlum məsələdir ki, 11-ci Qızıl Ordu Levandovskinin başçılığı ilə artıq mayın 28-də tam Azərbaycanı, deməli, həmin o qurulmuş o demokratik respublikanın süqutunu tezləşdirdi və həmin süquta uğradı. Amma zaman öz sözünü deyir, kimi deyir vaxt tez keçir, kimi də deyir ki, vaxt gec keçir. Amma vaxt öz içindədir. Nə tələsənə baxmır, nə də o gecikənə baxmır. Və zaman keçdi, doğrudan da biz 70 il bilirsiniz ki, Sovetlər dönəmində yaşadığıq, SSR deyilən, Sovet Sosial Sertifikal İttifaqı deyilən bir qurumun müttəfiq respublika kimi üzv olduq, biz Azərbaycanlılar da 15 respublikadan biri kimi və zaman o zaman oldu ki, artıq SSR-i, belə deyək də, qəbristanlığa yola salınırdı, tabutda, belə demək mümkünsə və milli azadlıq hərəkatı cücərdi, qaynadı və 80-ci illərin sonu, yadınızda salın 88-ci il, 89-cu illər ki, milyondan çox adam çıxırdı bizim azadlıq meydanına, indi dediyimiz kimi, o vaxtın dilentlərə baxırıq. Doğrudan da bu xalq azadlıq deyib haygırırdı və artıq həmin o keçmişdə qalan, yəni 18-20-ci illər müstəqilliyini bərpa eləyə bildi və çox keçmədi və bugün biz həmin o müstəqilliyin qurucuları olan insanlara da borçluyuq ki, siz dediniz indi şəhidlərimizdir, əlbəttə indi həmin o müstəqilliyi də bugün biz o düzdür, əlimizdən müstəqillik çox gözəl şeydir. Bunu əldə saxlamaq da çətindir. Ümumiyyətlə, biz deyirik, dövlətimiz sarsılmazdır, dönməzdir, əbədidir. Amma bunu demək asandır, onu qorumaq çətindir. Nə mənə? Bunu qorumaq üçün də hər bir fərd, hər bir ziyalı, hər bir adam hansı ixtisasın, peşənin, sənətin hər bir sahədə. Öz vətəninə, dövlətinə xidmət etməlidir və yəni o deyirləri bir hədəfə vurmaq lazımdır. O mənada, mən hesab edirəm ki, bu müstəqilliyi uzun illər əldə saxlamaq da gördüyünüz çəkin olur. Hətta biz bu həyatı yaşadıq, gördük ki, bizim 12,4 min kvadrat kilometr, bu faiz itibarı ilə göstərir, 86,6 min kvadrat kilometr ki, Azərbaycan Respublikasının 14,3% deməkdir. Bu əlimizdən çıxırdı, çıxmışdı və ona görə də bu 900 yaşayış məntəqəsini qaytarmaq üçün yenə deyirəm, xalq birliyi yarandı və o məcburudur, o bilirsiniz, görünməli idi və xalq birləşdi,
öz itilmiş torpaqlarını geri qaytardı. Və haqlı olaraq yenə də o həmin o yaranmış o əvvəlki müstəqilliyimiz bərpa olundu. Yəni biz müstəqil sərhədlərimizi artıq bilirsiniz, demarkasiya, delimitasiya prosesləri də başa çatmaq üzrədir. Yəqin ki yaxın günlərdə bəlkə də elə bizim verilişdən az günlər sonra elə sülh müqaviləsi də imzalanacaq inşallah. Və hesab eləyirəm ki bizim Azərbaycan xalqı yaxşı günlər yaşamağa bilirsiniz layiqdir. Bəli. Bu zaman zaman indi tarixin dönəlgəsində indi mən indi tarixçi olduğum üçün biraz da belə ifrata varmış kimi demirəm, amma son min illik qaldıran hansı 100 ildə Azərbaycan ərazisində müharibə olmayıb? Bu xalq niyə qırılmalıdır? Bu xalq niyə hər əsr faciələrlə üzləşməlidir? Yəni zaman zaman bu baş veribdir. İnşallah elə bilirəm ki, daha bu sülh olandan sonra da bu müharibələr də son qoyulacaq və Azərbaycan xalqı şərəfli keçmişi kimi, şərəfli Azərbaycan xalqımızın da şərəfli bir gələcəyi olacaqdır. İnşallah, inşallah deyək və davam edək. İcazənizlə reklamlarımızın vaxtıdır. Əzərimiz, əziz izləyicilərimiz hər zaman istəyirik ki, evimiz gözəl olsun. Gözəl olması üçün də nə edək? Yaxşı pərdələr seçməli. Bunun üçün də ekranda nömrəni görürsünüz, zəng vurursunuz və demək zövqlü pərdələr mağazasıdır. Gəlirlər evdə ölçünü götürürlər, istədiyiniz dizaynda hazırlayıb, müasir deməli dizaynda hazırlayıb evinizə çatdıracaqlar və efir vasitəsilə mən deməli təşəkkür edirəm, uğurlarınız bol olsun deyirəm. Zövqlü pərdələr mağazasında çalışan hər kəsə sabahınız xeyir olsun, bayramınız mübarək olsun deyərək keçirik reklama. Əzizlərimiz, bugün 28 may Azərbaycanın milli bayramını, milli müstəqillik bayramını qürurla qeyd edirik. Təbii ki, studiyamıza dəvət etdiyimiz qonaqlarımızla həm söhbət olaraq. Buyurun, bir daha xoş gəlmiş. İstərdim bir gözəl şeir eşitək Pərvanə xanım sizdən. Tarixçi alimimiz Nazim mənim o qədər gözəl sözlər söylədi. Xuraman xanım, tariximizin özünü, kökünü, vətənimiz haqqında günlərdən danışsa, yenə də yorulmarıq, dinləyərik Nazim müəllim. Həqiqətən də can sağlığı arzulayıram Nazim müəllim sizə. Təşəkkür. Çünki vətənimizi sevirik, torpağımızı sevirik. Gözəl bir şairimizin misraları var. Vətən mənim bugünüm, sabahki toy düynüm, haqqım var ki öynüm, Azərbaycan deyəndə, ürəklərdə döynüm, Azərbaycan deyəndə. Bəli, bugün müstəqillik günümüzdür. Bu müstəqilliyi qorumaq, saxlamaq. Biz zaten yəni öncədən də müstəqil dövlət olmuşuq. Onun adını, onun özünü, kimliyini qorumaq bir belə deyim, güc-qüvvət tələb edirdi. Onu da hər zaman qorumuşuq biz, saxlamışıq biz. Bəli. Çünki neçə qorumaqdan da bərabər neçə-neçə canlar alıbdı. Təbii ki, torpaqlar uğrunda, vətən yolunda qəhrəmanlarımız olubdu. Onlar hər biri bugünkü gün tarix yazıblar. Hər biri qəhrəmandı, hər biri bir romandı, bir kitabdı. Onlardan nə qədər danışsaq yenə də azdır. Mən keçin dəfə söyləmişdim sizə, Zəfərin Təntənəsi adlı kitabımı ərsəyə gətirdim. O qədər qürurla, o qədər fəxrlə Xuraman xanım. Çünki mən belə deyim, müharibənin lap keçmişini təbii ki görməsək də 90-cı illərdən bu tərəfini görmüşük. Amma valideynlərimizdən eşitmişik, evdə valideynlərimdən hər zaman vətən sevgisini aşılayıblar bizə. Mən müharibəni real gördüm bu yaşımda. Çünki həm qorxu, həm həyəcan, tam başqa aurada, yəni ki onu yazarlar üçün Nazim mənim gözəl bilər. Müharibəni yaşarkən mən real gördüm. Bəli. Oyanarkən gözlərimi ağlar gördüm. Anaların fəryadını, balaların göz yaşını, bir tabutda sevgisini qucaqlayan yarı gördüm. Müharibəni yaşarkən mən yar gördüm. Mən bunu ağlayaraq misralarımla yazdım. O qədər qururu, həyəcan hiss keçirdirdim. Çünki 30 ilin həsrətini biz 44 gündə sonlandırdıq. Nə qədər danışsaq, çünki biz öz sözlərimizi beynəlxalq müstəvidə deyərək, haqq yolunda olaraq qalib gəldik. Biz vətən torpaq uğrunda vuruşaraq qalib gəldik. Özümüzün torpağımızı istəyirdik, qalib gəldik. Biz başqa heç bir şey istəmirdik. Və təbii ki, bu yolda da şəhidsiz qan tökülmədən olmazdı. Çox təəssüf ki, əlbəttə ki, istəməzdik. Oğullarımız şəhid olsun. Amma şəhidlik uca bir zirvədir. Onlar hər biri tarix yazdılar. Bugünkü gün hər birimiz, yəni illər keçsə də tarix təkrarlanır, amma onlar heç bir zaman unudulmayacaqdır.
qəlbimizdə, hər birimizin qəlbində yaşayacaqdır. Neçə-neçə bəstəkarların, yazarların, fərqi yoxdur. Bəli, fərqi yoxdur. Görsən, bizim qəhrəmanlarımızı necə portretlərini çəkirlər. Peşənin sahibi olursa, olaq, yəni hər birimizin evində, qonşusunda, nə bilim, qohumunda bir şəhid var, bir qəhrəman var, bir qazi var, bir hərbiçi var. Onlar hər zaman yaşayacaq qəlbimizdə. Bəli, mən sizə razıyam. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun, Azim müəllim. Çəpərliyər ağıllı söz öz başın, qənimidir yersiz gələn söz başın. Kişi var ki, papağıdır yüz başın, papaq var ki, içi boşdur, görünmür. Azərbaycanda yüz başa papaq olan kişilər çoxdur. Hərbçilərimiz arasında da, mülkü insanlarımız arasında da, keçmişdə də olub bu, bugün də var, sabah da olacaqdır. Və mən hərdən o İndi müstəqillik günü ilə bağlı, indi Respublika günü deyirdik, indi müstəqillik günü deyirdik, artıq 3 ildir dediyim kimi. Və biz tarixə biraz ekskursiya eləyəndə görürük ki, elə 17-ci ildəki, 1917-ci ildəki fevral burjua inqilabı baş vermişdi, məzlum xalqlar öz azadlığı uğrunda mübarizəyə atıldılar. Və təbii ki, bizim xalq da, Azərbaycan xalqı da o xalqların içində öz azadlığı uğrunda mübarizəyə apardı və dövlət qurdu. Və doğrudan da bu dövlət yaşadı, düzdür, dediyim o səbəbdən, bayaq vurguladım, o səbəbdən bu dövlətin vaxtı, yəni tarix səhnəsində o göründüyü vaxt cəmi 2 il çəkmədi. Yəni 23-cü ayda artıq süqut oldu. Amma tarix öz sözünü deyir. Yəni o həmən o əcdadlarımızdan gələn ənənə ki, o azaldı uğrunda mübarizə əzmi, bugünkü, yəni mən 80-ci illəri də nəzərdə tuturam ki, bu sözümdə, o xalqda qalxdılar və yenidən müstəqil dövlət qurdular. Yəni, həmin dövləti bərpa etdilər. Bu mənada, doğrudan da indi biz, belə deyək də, hərəmiz öz sözümüzlə çıxmalıyıq də. İndi xanəndə müğənli öz sözü ilə çıxır, şairlər yazılır öz şeiri ilə, alimlər öz tədqiqatları ilə, başqa aparıcılar öz verilişləri ilə, digər hər sahədə. Ümumiyyətlə, mənim aləmdə Xurama xanım, 4 cür insan var. Birinci, bilir ki, bilir. İkinci, bilir ki, bilmir. Üçüncü, bilmir ki, bilir. Dördüncü qismdən olanı, bilmir ki, bilmir. Allah eləsin, dördümüzün də qabağını o dördünüzdən çıxmasın. Bilmir ki, bilmir də, dangıdır, mən bilim, taxtadır, əşyadır, budur. Amma o dilin də vəzifəsi vətəndaşı başa salmaq üçün. Təbii ki, öz peşəmizdən asılı olaraq biz indi auditoriyada istəyir patok qarşılığı olsun, istəyir adi qrupa. Biz görürük ki, kim oxuyur, kim bilmir, müəllimin də vəzifəsi, müəllim sözü ilə ərəb sözü öyrətməyi öyrədən. Müəllim öyrədir də. Yəni, bu mənadan o işimizin xüsusiyyətindən asılı olaraq, həm bugün də elə bu dəqiqələrdən istifadə edib, hesab edirəm ki, hörmətli televiziyamızın qarşısında o əyləşən, bizə baxan tamaşaçılarımızı təbrik kimi salamlamaqla bərabər, həm də bu xüsusda öz sözlərimizi deməliyik. Tutaq ki, indi o cümhuriyyət nə iş gördü və yaxud onun varisləri, indi bilirsiniz ki, həmin o adamlar ölümləri ilə qazandılar onu. Sonradan onlar öldürüldü. Məsələn, Fətəli xan Koyskini Tiflisdə, Nəsib bəy Yusif bəylini burada Kürdəmir rayonu Nazqabül hissəsində kürə atdılar. Başqa bir izin, Rəsulzadə məsələn təqib olundu. Başqaları, bilirsiniz ki, hərəsi bir yerdə öldürüldü və s. Amma biz bunu unuda bilməriyik axı. Onlar bizim üçün dövlət qurdular. Və biz də bugün deyiriksə, əgər oktyabr 18-ci bu Konstitusiyanın 94-cü maddəsinin, yəni birinci hissəsinin birinci maddəsi ilə, biz əgər həmin dövlətin varisi isə, deməli, biz keçmişimizi heç vaxt unutma və onunla öyünməliyik. Və mən də fəxr eləyirəm bir tarixçi kimi, bir ziyalı kimi, bir Qarabağlı kimi. Məsələn, elə bayaqları qardaş dediyi çoxdur, siz də dediniz, siz də vurguladınız, o müzəffər ordu. Baxın, 43 gündə biz Füzulinin, Cəbrayılı, Xocavəndi və Şuşanın 3 kəndini Şuşada şəhərdə daxil olmaq aldıq. Və ikinci bircə günlük antiterror əməliyyatında, indi sonrakı dönəmdə də 400 kənd verildi bir güllə atılmadan, bu Ağdamdı, tutaq ki, Laçındı, Kəlbəcərdir. Və sonrakı etapda bir gündə o antiterror əməliyyatında keçmiş indi Xocavənddən qalan Martuni rayonunun bütün kəndlərini, keçmiş Əsgəran indiki Xocalı rayonunun bütün kəndlərini, keçmiş Mardakirt indiki Ağdərə rayonunun bütün kəndlərini və o cümlədən də Şuşanın özünün 36 kəndi var, o 33 kəndini də aldıq və bayrağı üç rəngli bayrağımızı, hansı ki, dediyimiz ki, 18-ci ildə qalxmışdı o üç rəngli ayıldızlı bayraq,
Həmin bayraq artıq bu 4 rəngli bayraqda, ay ulduz da rəngdədir. Həmin bu bayraq indi Xankəndində də dalğalanır. Bütün Qarabağın ta bir kəndi düşməndə deyil. Yəni biz onun caynağından qopardılıq. Hamısının özü də yenə deyirəm o sizin təbriğinizə deyirəm o müzəffər ordumuz elədi bunu. Doğrudan da o Şuşanın indi mən bir tərəfim Şuşalı, bir tərəfim Füzulidən və əzbər bilirəm. Ümumiyyətlə Qarabağın tarixini, arxeologiyasını, etnoqrafiyasını, toponimikasını, Qarabağın görkəmli şəxsiyyətlərini, tanınmış ziyalılarını, Qarabağ uğrunda bütün şəhidlərimizi, yəni onun faciələrini yaşayan bir həm də onu bilən, öyrənən, yazan adam kimi qeyd elədiniz siz 80-dən çox kitabım elə mənim 60 kitabım Qarabağdandır. Və doğrudan da çoxları deyir ki, siz Qarabağ üzrə ən böyük mütəxəssissiniz, amma yox. Mən təvəzzükarlıqdan uzaq da olsa, yəni onu demək istəyirəm ki, o cırmaq-cırmaq döyüşlər gedib. İstər məsəl üçün deyirəm, ad da çəkə bilərəm. İstər Xırmancıqda, Məlikcanda, Bulutanda, Arışda, Molabəlidə elə böyükdür. Elə Qaraxanbəldən başladı. Təsəvvür edirsinizmi ki, Qaraxanbəldən başlayan döyüşdən aşağı Əbdürrahman bəyli var idi. Aşağı Əbdürrahman bəyli kəndi. Ümumiyyətlə Əbdürrahman bəyli kəndi nədən sonra Sovet dövründə bizi bəy sözündən çəkinirdilər. Əbdürrahman həmin o hansı ki, həmin anklavda biz 260 şəhid vermişdik. Ümumiyyətlə aşağı Seyid Əhmədlidə isə 1050 nəfər şəhidin adını yazmışam. Təsəvvür edirsiniz ki, bu 4 yanvardan 5-inə keçən gecə ki, Qaradiz əməliyyatı deyirik. Tarixdə 1994-cü il. Həmin əməliyyatda 4000-dən çox adamımız öldü, şəhid oldu hərbçilərim. Allah hamısına rəhmət eləsin. Və o 1050-si bir dənə o kənddə yox. Demək istəyirəm ki, həmin əməliyyat Qaraxanbəldən başlamışdı axı 2-ci Qarabağ müharibəsi də. Və doğrudan da bir mən də məsələn bir Füzulili olaraq, ziyalı kimi qoyuram bir tərəfə, bir Füzulili olaraq həm 1-ci Qarabağ müharibəsində 7000-ə qədər şəhid oldu mənim torpağımda, Füzuli ərazisində və indi də 3000-lik şəhidlərimizin 1200-ə qədəri də Füzuli deyil. Bu da yenə 40%-dir. Və Allah hamısına rəhmət eləsin. Və onlara görə biz bu gün açığıq, üzü gülərik. Onlara görə, bəli, onlara görə biraz əhval ruhumuz yaxşıdır. Daha indi xarici ölkələrə gedəndə də başımızı biraz aşağı dik tuturuq. Allah hamısına rəhmət eləsin, qazilərimizin canı sağ eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim fəxr, indi elə günlər yaşayırıq ki, o indi müstəqillik deyirik də, Respublika günü idi bu, indi müstəqillik günümüz fərəhlə keçirilir. Hər yerdə bayram bayrama qarşı, inşallah. Doğru söylürsünüz. Və bugün qalibiyyətlə bu bayramı, əziz günü qeyd edirik. Amma istərdim ki, elə proqramımızı musiqi ilə davam edək, Vüqar müəllimin ifası ilə. Thank you.
Çox sağ olun, çox. Bu gözəl gündə, bu əziz gündə səsinizin sehrinə düşdük. Vüqar müəllim, çox gözəl ifa. Çox sağ olun, Xuraman xanım. Bizim bu gün nə qədər SMS-lərimiz var. Tamaşaçılarımız yazıblar, küsənlər var, deyirlər niyə oxumursunuz, amma vaxt olduqca oxuyacağam. Əsas birinci bunu oxumalıyam. Əsgər anası bizə xoş sözlər yazıb əziz gündə. Mən də sizi salamlayıram, əziz anamız. Xuraman xanım, qonaqlarını salamlayıram. Bugün mənim anam Şəlalə xanımın doğum günüdür. Ürəkdən təbrik edirəm ananızı. Allah qorusun. Bizim Azərbaycanımızın gözəl xanımı Şəlalə xanım. Sizi ürəkdən təbrik edirəm. Sizə can sağlığı arzu edirəm. Hər zaman evladlarınızın üstündən o duanız əski olmasın. Və deməli, Ləki qəsəbəsində yaşayan Şəlalə xanım xahiş edirəm. Qızı Vüsalə adından təbrik edəsiz. O gün olsun, Elariz balam sağ salamat gəlsin. İnşallah 8 ayın əsgəri Elariz sağ salamat evinə dön. Mən də efirdən o gözəl ananı, Vüsalə ananı efir vasitəsilə təbrik edim. İnşallah bütün əsgərlərimizə Allah hər birini xətabaladan qorusun, söylüyürəm. Və digər SMS-imiz hər birinizə salam söylə. Ağcabədidən, bəh-bəh, nə gözəl. İndi bax, bugün, bax, orada ümumiyyətlə bizim bütün rayonlarımızda gözəl bir gündür, havası gözəl, ağaclar yaşıllaşıb, təbiət oyanıb. Hə, demək, bizi salamlayırlar Ağcabədidən Asif, gözəl müğənnimi salamlayır, mən də salamlayıram. Sizi və doğmalarınıza gözəl bir gün arzu edirəm. Salam Xuraman xanım, sizi qonaqlarınızı müstəqili bayramını təbrik edirəm. Kürdəxanıda yaşayan qızım Rənanın ad günüdür, onu təbrik edəsiniz. Sabirabaddan Zülfə. Mən də təbrik edirəm qızınızı. Can sağlığı arzu edirəm. Ömrü uzun, xoşbəxt olsun söylüyürəm. Və digər SMS-i də oxuyum. Nə çox SMS var bu günlər həmişə olduğu kimi. Bir təbrikim də var. Onu da oxuyacam. Sonra digər SMS-ləri çatdıracam. Oxuyacam, narahat olmayın. Amma zəng vurmayın, çox xahiş edirəm. Bugün Kamranın 24 yaşı olur. Atası Tofiq, anası Minayə. Və efir rejissorumuz, bizim dəyərlimiz Orxan da təbrik edir. Kamuran, ad günü mübarək olsun, səni də ürəkdən təbrik edirəm, can sağlığı arz edirəm. Bu həyatda, inanın, əsas canın sağlamlığıdır. O vardı, dövlətdir, şandır, şöhrətdir, hamısı gəldi, gedərdi. Bir balaca səhətimizdə problem olanda, görürsün, telefonu da atırıq kənara ki, heç kimlə danışmaq istəmir, çünki o orqanizmimizdə elə bir anla yaşayırıq. Ona görə də əzlərimiz, çalışın, bir-birinizə dəyər verin. Sara xanım Laçından bizə yazır, bəh, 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 nə gözəl təbiətin şəklini çəkib göndərmişsiniz. Qonaqlarınızı salamlayıram, bayramımız mübarək, mən də sizi təbrik edirəm. Hər birinizi, Vüsalə xanım, çox sağ olun, xoş sözlərinizə görə. Hə, bir təbdir oxuyun da, çatdıra bilmirəm, axı oxumalıyam, narahat olmayın. Hə, bu gözəl balamızın ad günüdür, xahiş edirəm, şəkli ekrana verərdi. Bacım oğludur, xahiş edirəm, adı da Ümiddir. Ona deyim, xalan səni təbrik edir. Xalasının adı yazılmayıb, mən amma xalasının adından
deyirəm, bu ümid balamız, gözəl balamız uzun illərdir evlad olmayıb və bu evladın da bugün doğum günüdür. Bu əziz gündə mən də bu gözəl balamızı ürəkdən təbrik edirəm, ona can sağlığı arz edirəm. Bilsin necədir, o deyir, qadın zirvəsi əbədidir, fəth olunmaz bir zirvədir və bu zirvəni ucaldan, onu daha da əzəmətli edən Ulu Tanrının hər bir qadına bəxş etdiyi bir ənam var. Yəni, evlad dünyaya gətirmək qabiliyyəti, bu böyük bir xoşbəxtlikdir, bu böyük sevincdir. Mən arzu edirəm ki, bütün evlərdə körpə səsi olsun, bütün evlərdə körpə qığıltısı olsun, Allah bütün balalarımızı qorusun və uzun illərdə evladı olmayan bir ananın o gözəl balasını mən də təbrik edirəm. Oğuz dağlarından şəkillər çəkiblər, bəh, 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 Laçından çəkib göndəriblər, nə gözəl görüntüdür. Və bu görüntü bizi bugün sevindirir, bu görüntüyə görə, bu görüntünü bizə, bax, bu sevinci bizə, ya lalələrdir, bizim dağlarda olan lalələrdir, Laçından çəkib isti-isti göndəriblər. Sara xanım, çox sağ olsun, necə də gözəl şəkillərdir. Və mən inanın ki, çox tələsirəm, gedim, inşallah gedim, mən də o torpaqlarımızı gəzəcəm, qarış-qarış, amma təbii ki, bütün şəhidlərimizin məqamı ucu olsun deyirəm. Və onların sayəsində bəs biz bugün sevinirik. İndi isə əzlərimiz, bəli, qonaq dəvət edirəm, mütləq gələcəm, söz verirəm. Amma indi isə təşəkkürümüzün vaxtı, zamanıdır əzizlərimiz. Təbii ki, hər birimiz xanım olaraq, istəyirik evimiz gözəl olsun. Elə bir xanım yoxdur ki, istəməsin ki, onu evi gözəl görsənsin. Birinci evi gözəl göstərən çilçıraq və pərdədir. Bunu həmişə mən demişəm və deyəcəm. Odur ki, evimizdə istəyirsə gözəl pərdələr olsun. Özü bugün o qədər gözəl, yəni Türkiyədən istehsal olunmuş gözəl pərdələr, türlər var, dekorativ pərdələr var ki, qeyri-adi insan görəndə valeh olur. Bunun üçün nə edirsiniz? Ekranda nömrəni görürsün. Mənim adım müraciət edən hər bir izləyicimiz istədiyi pərdəni endirimlə əldə edəcək. Zəkabayı efir vasitəsilə salamlayıram və zövqlü pərdələr mağazasıdır ki, müraciət edə bilərsiniz. Öz zövqünüzə uyğun pərdəni seçin, gəlib evdə ölçünü götürür, hazırlayır və ünvanına çatdıracaqlar. Təşəkkür edirəm. İndi isə ayrılırıq reklama, daha sonra buradayıq. Həzlərimiz, proqramımız davam edir. Buyurun, təbrik edirəm. Xuraman xanım, bir daha sizə minnətdaram ki, bu gözəl verilişdə mənə dəvət edibsiniz. Bu ziyalılarım, Nazım müəllimlə, Pəlvana xanımla çox xoş olur mənim üçün, var olun. İcazə verirsiniz, bu bayaq təbriklər oldu. Mənim əziz qardaşım, tələbə yoldaşım, siz bilirsiniz, mən Bülbül adına məktəbi qutarmışam, Bülbüllərin biriyəm. Mənim əziz qardaşım, Mirəli qardaşımın ad günüdür. Öz adımdan, tələbə yoldaşlarım adımdan Mirəli qardaşımı təbrik edirəm. O da dağlar oldu, Laçınlandı. Biz bir gəlmişik Bakıya, Bülbül adına məktəbə. Mirəli mənim əziz qardaşım, səni ürəkdən təbrik edirəm. Sənə can sağlığı, inşallah xoş günlərində, bağların toyunda inşallah. Hə, biz də təbrik edirik. Deməli, Şəlalə xanım təbriki var. Deməli, çox yazmış SMS-i. Salam, sabahınız xeyir olsun, qonaqlarını salamlayıram. Müstəqillik günümüz mübarək olsun. Deməli, təbrikə görə sizə təşəkkürümü bildirəm. Elariz balamı, anası Vüsalə anası yazıb da təbrik edir. Mən də təbrik edirəm. Allah hər birinizi qorusun, Allah sizi var eləsin. Hə, indi isə mən istərdim ki, Pərvani xanım, sizə söhbət edək. Gözəl bir bizim yazaçımız, dəyərlimiz. Müstəqilliyimiz, bəli, müstəqilliyimiz haqqında nə qədər danışsa, Xurama xanım, günlərcə bitməz bir mövzudur. Bugün o qədər gözəl tarixi günümüzdür ki, mən hansı, belə deyim, tədbirlərdə olsam da, televiziyalarda getsəm də, hər zaman, belə deyim, qələmə aldığım şəhidlərimizin, misraları aldığım şəhidlər şeirini hər zaman söyləyirəm. Çünki onlar bizim yaralı yerlərimizdir. Mənim bioloji həyatda qardaşım yoxdur, mən şəhidlərin bacısıyam. Hə. Çox istəyərdim ki, onu mən səsləndirim. Buyur. Mən şəhidimin bacısıyam. Bir damla kömək üçün, dərdli ürəklərə məlhəm üçün. Bir ananın göz yaşını silmək üçün, balasını yaşatmaq üçün can atıram. Bir şəhidin yarısını, yarım qalan həyatını, yazmaq üçün pay oluram. Şəhidlərin həyatını, sevgi dolu arzuları yazmaq üçün şərəf duydum. Tarix yazan şəhidimin adlarını yazmaq üçün qələmimdən güc istədim. Şəhidimin hər birinin adlarına, nakam qalan yarlarına,
heç çatmayan arzulara Tanrım üçün heydilədim. Yazmağım üçün güc istədim, ruh istədim, can istədim. Adlarını yaşatmaq üçün vaxt istədim. Mən şəhidimin bacısıyam, şəhidlərin bacısıyam. Fəxrlə mən öyünürəm, qururla mən yaşayıram. Qanları ilə tarix yazan şəhidlərin bacısıyam. Mən şəhidimin bacısıyam. Bəli, Allah hər birimizə sağlıqlı ömür versin. Özümə də Allahdan can sağlığı istəyirəm ki, gücüm çatana qədər, nə qədər yazım, ki ömür yaradım, var, bəli, bəli, şəhidlərimizin yarım qalan həyatlarını, onların xatirələrini qələmə alıb yazım. Hı-hı. Çünki qürur duyuram, fəxr edirəm. Yazdıqca inanın ki, o ailələrdən nə qədər sevinc, nə qədər gözyaşı, nə qədər dua alıram, Rahman xanım. Bəlkə bəli. Də onların yoldaşları hərbiçi olubdu, ordu sıralarında xidmət ediblər. Təbii ki, illərlə, günlərlə evə gəlməyən hərbiçilərimiz olubdur. Amma onların elə bir xatirələrini mən qələmə alıb yazıram ki, dostları tərəfindən. Hmm. Heç onların yoldaşı xəbər olmayıbdır. Yəni ki, biri batinkasını çıxarıb əskərə verib, biri at üstündə gəzməyi çox xoşlayıb. Onları oxuduqca o qədər kövrəlirlər. Onları ağladıqca mən də ağlayıram. Hmm. Bütün şəhidlərimizin ruhu şad olsun. Bəli, çox sağ olun ki, siz də onu qələmə aldınız. Bilirsiniz necədir? Pərvanə xanım, əvvəllər bir sujetə hazırlamaq üçün, bir qəhrəmanı axtarmaq üçün ailələrini axtarırdıq, onun dostlarını axtarırdıq, sinif yoldaşlarını, yəni onun xarakterini, yəni haqqında məlumat toplamaq üçün bir kitab hazırlamaq üçün də siz də əziyyət çəkin. Necə bir sujet çəkəndə əziyyət çəkirdi, amma bugün biz bəzən də sevinirik ki, qəhrəmanlarımızla üz-üzə oluruq. Yəni bizim burada qazilərimiz olur ki, hansı ki onlarla həm söhbət olaraq onların da o keçirdiyi, keçmə-keçdi həyatı biz qələmə alırıq. Yəni siz yazarlar qələmə alırsınız. Ona görə də sizin o yazmış olduğunuz kitab əslində bir tarixdir. Yəni bu tarix elə bir tarixdir ki, biz bu həyatda olmayanda, necə ki əvvəllər biz kinolarda baxırdıq, o bizim filmlərdə baxırdıq, qəhrəmanlarımızı görürsük. Bugün sizin o yazmış olduğunuz kitab bizdən sonra, bu həyatdan keçəndən sonra bizim o nəsillərimiz, gənc nəsil o kitabı araşdıracaq, baxacaq ki, bizim necə gözəl igid oğullarımız var ki, hansı ki torpaqlarımız uğrunda canlarını qurban verdilər, addım addım irəlilədi, heç kimdən qorxmadılar, heç kimdən çəkinmədilər, azadlığı uğruna, torpaqlarımızın bütövlüyü uğrunda canlarını qurban verdilər və bugün tarixə düşdülər o insanlar. Əlbəttə ki, çətindir, necə çətindir ki, məsələn, onların o anaları var, nə qədər bizim yarım qalan qızlarımız olub ki, məsələn, nişanlı olublar, ailə qura bilməyiblər. Amma buna baxmayaraq, yenə də qürurla deyirlər ki, sağ olsun vətənimiz, vətənimizin igid oğulları. Hə, təşəkkür edirəm bu gözəl yazınıza görə. Minnətdarım, davam edin. Siz davam edin, sonra o kitabın birini mənə verərsiniz. Əlbəttə ki, mən də o kitabı oxumaq istəyərdim ki, hansı ki bizim igid oğullarımızın o görmədiyi, bizim görmədiyimiz, ailəsinin görmədiyi o hansı ki xoşanlar olub, bəzən də ağlamalanlar olub ki, onu biz də oxuyaq. Biz də o haqda məlumatımız olsun. Nazim müəllim, belə bir sualım var. Şərqdə ilk olan Azərbaycan parlamenti haqqında nə deyə bilərsiniz? Doğrudan da bu da gözəl sualdır. Nə mənada deyirəm? Yəni, Məmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulan və şərqdə doğrudur, siz deyən kimi, Türk dünyasında, İslam dünyasında ilk parlamentli respublik olan indi Azərbaycan dünyəvi, demokratik və hüquqi dövlətidir. Və doğrudan da parlament Topçubaşov, Əlmərdan bəy rəhmətli Topçubaşov başda olmaqla bütün o fraksiyalar, hansı ki bilirsiniz ki, parlamentdə təmsil olunurdular və onlar ümumilikdə 7 dekabrda, özü də bizim indi hamımızın çox sevdiyimiz Hacı Zeynalabdin Tağıyevin qrup yaratdığı, yəni o inşa elətdirdiyi qızlar seminariyasında, o bilirsiniz ki, o həmin binada saat 13-də, saat 1-də, günü saat 1-də təntənəli şəkildə 7 dekabr 1918-ci ildə açıldı parlamentin ilk iclası və sona qədər bunlar ta düz işğal olunana qədər 145 Milli Məclisin sesiyası keçirildi, iclası keçirildi. Və mən stenoqramiyada baxıram, oturuşu olanda bütün o arxiv sənədlərini qaldırdım. Nə qədər bu az müddət içərisində, nə qədər bunlar deyək ki, iclaslarda hansı məsələləri müzakirə ediblər, hansı qərarlar veriblər, doğrudan da ağlaşılmaz bir dövrdə, gərgin dövrdə o cür qərarlar vermək, elə bilirəm ki, elə unitar dövlət üçün, dünyəvi hüquqi demokratik dövlət üçün ən böyük bir nailiyyət idi. Və indi parlamenti deyirsiniz, parlamentin də
görürsünüz ki, o qəbul olunan qərarlar, yəni orada qəbul olunan qanunlar işləyirdi, mexanizm var idi, xaricilə, xarici ölkələrlə, dövlətlərlə əlaqələr tənzimlənirdi. İndiki necə ki, bizim parlamentdə, Milli Məclisdə, deyək ki, hər hansı bir dövlətlə Azərbaycan parlamentinin dostluq cəmiyyətləri vardı, ittifaqlar, təşkilatlar və o dövrdə də artıq bunların rüşeymi qoyulmuşdu, yəni binası qoyulmuşdu, bazası var idi və ona görə də o zamanlar Avropanın özü də Azərbaycanla demək, bilavasitə və bilvasitə yaxınlıq əlaqələri saxlayırdı. Təkcə bu, mən bayaq da dedim, bu neftlə bağlı deyildi. Yəni, burada həm iqtisadi məsələlərdən tutmuş, digər mənəvi aspektdə olan məsələlərə cəmin. Burada hamısı təhsildə, səhiyyədə, mədəniyyətdə hər biri daxil olmaqla, mən doğrudan da o Cümhuriyyət dönəminin parlamentarilərinin doğrudan da qəbul etdiyi qərarlara belə bir təhər baxdım ki, mat qaldım. Yəni, yaxşı mənada Allah onların hamısına rəhmət eləsin və o qərarların da demək olar ki, 90% həyata keçdi. Bir daha ona gəlmək istəyirəm ki, təəssüf hissi ilə də adam qeyd edir ki, niyə bax o cümhuriyyətimizin, yəni Azərbaycan Demokratik Respublikasının ömrü elə qısa oldu. Yəni, burada da o bayaq sizin də yaxşı o sualda ifadə elətdiyiniz maraqlar var idi. Yəni, o bilirsiniz, qarmalamaq istəyirdilər, sizin təbirinizə deyirəm ki, Azərbaycanı. Azərbaycan, indi bilirsiniz, dünyada 3 Azərbaycan var da, indi deyək ki, biz Azərbaycan Respublikasıdır ki, belə deyək, ərazi 86-16 min kvadrat kilometr bizim Respublika, yəni hər birimizin o şəxsiyyət vəsiqəsini daşıdığımız. Amma o tayda da var axı, azdan o tayı nəzər tutuyorum, Şərqi Azərbaycan, Qərbi Azərbaycan, yəni Şərqi Azərbaycan paytaxtı Təbriz, Qərbi Azərbaycan paytaxtı Urmiya və bunları deməkdən məqsədim odur ki, o zamanlar, yəni 18-ci il dönəmlərində, əvvəllərdə, yəni fevral, mart, aprel aylarında xüsusilə 10 minlərlə istəyir Makuda, istəyir Xoyda, Mərənddə, Təbrizdə, Əhərdə, Ərdəbildə, yəni Azərbaycanın hər yerində, o taylı bu taylı, o cümlədən də Şərqi Anadoluda, indi İqdırda da Azərbaycanlıların sayı yüzlərlədir və digər ərazilərimizdə minlərlə Azərbaycanlarımız soyqırıma məruz qaldılar və bu özünü orada göstərdi ki, artıq siz deyən kimi parlamentdə bu məsələlər müzakirə olundu, ratifikasiya olundu. Və bu mənada parlamentarlara bir daha, indi onların ruhları yəqin ki bizim bu studiyadadır və onlar da indi gözləyirlər ki biz onları necə anırıq. Əlbəttə ki, onlara böyük hərflərlə sağ ol düşür. O dönəmdə, o çətin, gərgin vəziyyətdə necə işləyirdilər bütün fraksiyalar. Yəni, xüsusilə də mən təbii ki, erməni fraksiyasını nəzərdə tutmuram, o daşınaq fraksiyasını nəzərdə tutmuram, amma digərləri, ümmət də, əhrar da, amma iş gördülər və bu işin nəticəsi olaraq da o zamanlar azərbaycanlılara, yəni Bakıda olan azərbaycanlılara, Gəncədə olan azərbaycanlılara və Azərbaycanın bütün o sərhədləri daxilində olan azərbaycanlılara demokratiyanı danışdırdılar. Yəni, doğrudan da az bir müddət içində o vaxtki Azərbaycan sakinləri bildilər ki, demokratiya nə olan şeydir, hüquqi dövlət nə olan şeydir, dünyəvi dövlət nə olan şeydir. Yəni, onların hüququ təsbit olunda qanunlarında, yəni parlamentarilər ki, qanunlar ratifikasiya edirdi, qəbul edirdilər. Onda onlar da özlərini bir vətəndaş kimi hiss edirdilər. Da keçmiş, da ki, 17-ci ilə qədər o deyək ki, o orada burada dilənci kökündə üzr istəyirəm ifadəmə görə özünü şəxsiyyət adlandıra bilməmək da artıq biz 18-ci il Cümhuriyyət dövrü görür ki, artıq Şərqdə Türk İslam dünyasında ilk parlament respublikası olaraq Azərbaycanla hesablaşmaq məcburiyyətində idi. Avropada. Yəqin ki, o qara əllər sonra yenə də uzandı, bolşeviklər, yenə bilirsiniz, Sovet dönəmində artıq onlar Azərbaycanları o Cümhuriyyət dönəmindən demək ki, süqut oldu. Yəni, bu onlardan təşəkkür edirəm ki, mən sizə bu suala görə ki, o sual adam çəkib keçmiş aparır. Həqiqətən də adam fikirləşir ki, nə qədər bilgi var ki, ortaq məxrəz eləyəsən ki, 18-ci ildə bir dənə bu sualın içərisindən yüzlərlə bəlkə də veriliş eləmək olar ki, bunlar hansı işləri görüblər? Məsələn, orada ayrı-ayrı parlamentarilər ki, var idi, onların həyatları da görürsünüz ki, sonuclananda hərəsi bir nazir həyatı yaşadı. Amma niyə belə olmalı idi? Təbii ki, sonrakı dönəmlərdə bunun hələ ayrı da gəldi. Biliriz ki, elə Azərbaycanın özü də represiyadan o küləklər kənara əsmədi. Hamısını o bəzilərini deyək ki, o dönəmdən qalanlar istəyir hərbisi olsun, istəyir mülkü adam olsun, istəyir parlamentari üzvü olsun, o vaxtki parlamentin üzvü. Onları represiya elədilər, Azərbaycanın deportasiya elədilər və müxtəlif deyək ki, işgəncələrə məruz qoydular.
Mənə çox qəribə gəldi ki, tutaq ki, Daxili İşlər Nazirini Tiflisdə öldürmək, başqa bir nazirimizi çox açıq şəkildə buradan televiziya imkanları da imkan vermir ki, indi onu biz deyək ki, hansı şəkildə qətlə yetiriblər. Yəni, alçaqcasına. Burada da təbii ki, erməni, bolşevik, deyək ki, o şamyançılar ki, var idi 18-ci illərdə, onunla qulbəsələri sonrakı dönəmlərdə, dediyim kimi, o bolşevik, deyək ki, o təkidi ilə ona süqutuna uğratdı bu cümhuriyyətimizi. Çox geniş cavablandırdınız sualımızı. Yəni, çox sağ olun ki, şəkdə ilk Azərbaycan parlamenti haqqında fikirləriniz çox gözəldir. Minnətdarım sizə. Amma ifamızla da bir davam edə. Həm tariximizə keçirik, həm maraqlı suallarımızı cavablandırırız, həm də bir gözəl ifa ilə davam edək. Buyurun, Vüqar müəllim. Bursa'dan bize SMS yazdılar. 28 may Azərbaycan Dövlət Müstəqillik Günü bayramımız mübarək. Mən də sizin bayramınızı təbrik edirəm. Çox sağ olun. Bütün bizi izləyənlər, xoş sözlər yazmışsınız. SMS-lərimiz çoxdur. Minnətdaram. Salam Xuraman xanım, Vüqar müəllim. Salamlayıram. Nadir Tar ifaçısı. Vüqar müəllimlə çox işləmişim. Xahiş edirəm. Salamımı çatdırasınız. Hə, mən də salamlayıram. Çox sağ olun, Nadir. Çox sağ olun, xoş sözlərinizə görə. Hər birinizə təşəkkür edirəm. Bugün qızım Xatirənin doğum günüdür. Onu hər birimiz təbrik edirik. 100 yaşasın. Siz də təbrik etsəz, sevinərəm, xanım. İsmayıllıdan atəşli salamlar Dünya TV-yə. Çox sağ olun, mən də salamlayıram. Xatirə balamızı təbrik edirəm. Xoşbəxt olsun, uğurları bol olsun. Valideynləri hər zaman baxsın, sevinsin. Xuraman xanım, bu Zöhrə anamla İman atamı toy günlərdir. 41 illik yubileyi münasibətlə təbrik edirəm. Allah bütün valideynlərə can sağlığı versin. Hörmətlə oğlu Cəmil Lənkaran. Biz də təbrik edirik. Allah valideynlərinizə can sağlığı versin. Ömürləri uzun olsun. Hə,
Hə, Türkiyədən bizim tamaşaçımız elə sözlər yazır. Doğrudan mən də kövrəlirəm. Ümumiyyətlə, mən Azərbaycana kənarda olmamışam deyə o hissləri yaşamamışam, bilmirəm. Amma ən azından sizin yaşadığınızı mən hiss elədim. Allah var eləsin. Təbii ki, digər ölkədə yaşayırsınız, amma buna baxmayaraq qəlbiniz Azərbaycanla döyünür. Həm vətənlərim, hər biriniz Allah qorusun. Özbəkistandan bizim tamaşaçımız yazıb. Hə, İstanbuldan Sədaqət xanım, bayramınız mübarək. Dünya TV mənə doğmadı. İnanın ki, sizi çox sevirəm, çox sağ olun. Mən də sizi öpürəm. Allah hər birinizi qorusun. Sədaqət xanım, mən də sizi sevirəm. İstanbuldan bizim daimi tamaşaçımız, hər zaman sevə-sevə bizi izləyənlər. Var olasınız, çox sağ olun. Bugünkü gündə bizimlə bərabər gözəl anları yaşayırsınız. Təşəkkür edirəm. Allah xalqımızı qorusun, bizi sevənləri qorusun, söyləyirəm. Və mən istərdim ki, sizdən gözəl bir şeir eşidək. Pərvanə xanım, nə deyirsiniz? Ha? Bugünkü gün Xuraman xanım, belə deyim, müstəqil dövlətin xoşbəxt insanlarıyıq ki, üç rəngli bayrağımız Qarabağda, Şuşada ucalır. Biz xoşbəxtdik ki, torpaqlarımız bütövləşdi, yarım qalmadı, yəni çox həsrətindəyirik biz torpaqlarımızın. Allah hər birimizə qismət etsin ki, o torpaqlarımızı qarış-qarış gəzək. İnşallah. Arzumuzdur, hər birimizin Bəli. Arzusudur. Görmədiyimiz torpaqlarımızı qarış-qarış gəzək. Və Qarabağ bizim idi, bizim də oldu. Müzəffər ordumuz var olsun. Bəli, Ali Baş Komandan, Cənab İlham Əliyev var olsun. Bizlərə bu sevinci yaşatdı. Hər birimiz sevinirik, şadlanırıq, qürur duyuruq vətənimizlə, xalqımızla. Bəli, çox sağ olun. Nazim müəllim, bax, bugünkü müstəqillik günümüz prizmasından baxanda müstəqilliyimiz necə görsənir? Deməli, o zamanki cümhuriyyət qurucuları bizi demokratik respublika yaratdılar. Müstəqil, dediyim kimi, Türk dünyasında, bütün şərqdə, İslam dünyasındakı doğrudan da ilk dünyavi dövlət yaratdılar. Və həmin müstəqilliyin ömrü ki, ikinci ildə qırıldı, sona çatmadı. Və bugünün prizmasından, yəni 1991-ci ildəki həmin müstəqilliyin bərpasını biz konstitusiya aktına görə biz bərpa edildikdən sonra ki, artıq biz 33 ildir ki, müstəqil Azərbaycan Respublikasıyıq və bugün prizmadan baxanda o günü unutmamaq, o gündən də fəxr eləmək və bu gündə həmin o qurucuların bizə əmanət etdiyi o sərhədlər çərçivəsində müstəqil Respublikamızın indi artıq yenə də özümüzdə olduğunu görəndə təbii ki, qürur hissedir. Otlar şehdə təmizlənər gecələr. Ay nurlanar, gün gizlənər gecələr, sevgililər əzizlənər gecələr, mən nəğmə oxuyaram, vətən mənə oğul deyər, çağlaram, hər çəməndən bir gül çiçək bağlaram, gözəlliyi gözlərimdə saxlaram, mən nəğmə oxuyaram. Adam o gözəlliyi görəndə, bu müstəqilliyi görəndə, Azərbaycanın bu sərvəti və doğrudan da bu sərhəd daxilində nə desən var, onları görəndə doğrudan dili nəğmə oxumağa gəlir. Bu mənada siz də çox sağ olun ki, məsələn, bax, bugün verilişimizdə elə gözəl məqamlara toxundunuz ki, adam elə istəyir ki, hər biri haqqında saatlarla danışsın. Xuraman xanım, doğrudan da belədir. Yəni, mən artıq sizə də bir daha deyirəm, minnətdarıq ki, bu verilişi doğrudan da araya ərsiyə gətirməkdə bu qədər əziyyət çəkmişsiniz təbii ki və elə bilirəm ki, tamaşaçılar da, bizə baxanlar da bu verilişdən məmnun qalacaqlar. Təşəkkür edirəm, çox sağ olun. Bir sualım da var, Nazim müəllim. Yəni, məni maraqlandırdığı üçün bu sualı istərdim cavablandırasın. Yəni, Azərbaycan Demokratik Respublikası xalq üçün, dövlət üçün hansı işlər görür? Bəli, deməli, cəmi 23 ay ömrü çəkən Azərbaycan Demokratik Respublikası xalq üçün dəyərli işlər gördü. Həm dövlət, yəni Milli Şuranın qəbul etdiyi qərarlar əsasında, həm parlamentin, məsələn, bütün azərbaycanlılar şəxsiyyət kimi formalaşdı. Artıq özünü həqiqətən də o dönəmdə müstəqil ölkənin, müstəqil demokratik respublikasının qurucusu kimi hiss etdi. Səhiyyə təşkilatlarında həkimlər, o vaxtları bilirsiniz ki, adi bir qanaxmadan, adi bir, deyək ki, indi biz apendisit kör bağırsaq, adi ölümlər olurdu. Yəni, respublikanın ölkədən kənardan mütəxəssislər gətirildi. Tibb sahəsi formalaşdı.
Məsələn, mən yenə deyirəm, indi 25 rektorumuz olubdu Bakı dövlətində, Razmovskinin gətirdilər. Razı saldılar ki, və bilirsiniz ki, bir neçə ayda ləngidi dövlət universitetinin formalaşması, yəni işə başlaması. Amma bu 19-cu ildə baş verdi. Görürsünüz, artıq bir il idi ki, fəaliyyət göstərirdi. Bundan başqa, mən deyirəm, milli quruculuq, ümumiyyətlə, iqtisadi cəhətdən, sənaye cəhətdən nə qədər formalaşma yüksəlişləri oldu. Neftin özü. Bilirsiniz, o vaxtlar maqnatlar vardı, neft kralları deyək də və o sizin Təbrizə deyirəm, o qamaramaq nöqteyi nəzərindən Avropadan, Almaniyadan, Fransadan, Rusiyadan, digər ölkələrdən bura Amerikanın özündən də, İngiltərədən də baxışlar vardı. Və İngiltərə burada, belə deyək də, o indi tarix üçün demirəm bunları, sadəcə indi ümumi tezis kimi deyib keçmək istəyirəm üstündən, lazım olarsa bunun üstündə yenə deyirəm, bir veriliş, bir neçə veriliş də həsr eləmək olar. Və İngiliz barmaqları vardı burada, açıq deyək. Bilsən, Densterville burada niyə gəlmişdi? Yaxud da başqa bir cəhətdən deyirəm, Rusiyanın özünün o maraqları vardı və bu maraqlar çərçivəsində Azərbaycanın hüdudlarında, içəridə bilsiz oyunlar oynanırdı. Bunu motiv kimi demirəm ki, siyasi oyunlar vardı və bəzi oyunlar vardı və buradan varlananlar da vardı ki, tutaq ki, nə məna deyirəm, o xarici qüvvələri nəzərdə tuturam ki, gəlirdilər, burada tutaq ki, filiz yataqları, daş kömür, məsələn, üçün də indi biz daş kəsəni də deyərik, indi bir mehmana deyirik ki, indi ya Kəlbəzər hissəsini deyərik, naftalan hissəsini deyərik, ya Bakının özündə nefti. Yəni, buradan varlanmaq hərisində olan qardaş, məsələn, elə Nobel qardaşları, hamısı burada Siminska, burada işlər görürdülər, istəyirik. Sənaye tutaq ki, alüminium sahəsində istəyir və yaxud da istehsalat sahəsində digər, istəyir sənaye sahəsində, neft sahəsində, istəyir lap başqa sahələrdə. Əslində bir şey də deyim ki, o dönəmdə indi təzəcə Böyük Oktyabr Sosialist İnqilabından sonra təzəcə bir, deyək ki, insanlar formalaşmağa başlamışdı. Mən bayaqlar dedim, fevral burjua inqilabı qutarandan sonra azadlıq bilsiz acıydı xalqlar. O cümlədən də Azərbaycan xalqı Qafqazlarda, yəni Cənubi Qafqazda, yəni Qafqaziya idi o deyirlər o zaman. Və biz də o zaman bu hədəflərə vurmaq üçün mütləq düşüncə tərzi formalaşmalı idi. Və Cümhuriyyət də bunu elədi. Bu düşüncə təsirini insanlarda formalaşdırdı. Təşəkkür edirəm. Sualımızı belə geniş cavablandırırız. Yəni, Azərbaycan Demokratik Respublikası xalq üçün, dövlət üçün nələr etdi bu haqda? Qısaca olsa yenə məlumat verdiniz. Çox sağ olun. Həzlərimiz, indi isə reklamlarımızın vaxtı zamanıdır. Bir təşəkkürüm var. Hər birimiz deyirik ki, qızlarımıza cehiz alanda ən gözəl və ən müasir dizaynda hazırlanmış dekorativ pərdələr olsun. Bunun üçün nə edirsiniz? Ekranda gördüyünüz rezen vurursunuz və gəlib evdə ölçünü götürürlər. İstədiyiniz dizaynda hazırlayıb ünvanınıza çatdıracaqlar. Zəka bəyi efir vasitəsilə salamlayıram və hər birinizə uğurlu iş günü arzu edərək keçirik reklama. Daha sonra buradayım. Əzizlərimiz, 28 may Respublika günü tariximizin ən şanlı və parlaq səhifəsidir. Deyir, yurdumuzu adı yazılıb ölkələr sırasında, aylar, günlər arasında. Əziz günüm, ayım mənim, 28 mayım mənim. Bəli, bütün xalqımızı təbrik edirəm. Hər birinizə can sağlığı arzu edirəm. Eşq olsun bizim müzəffər ordumuza, bizim hərbiçilərimizə, hərbi əskərlərimizə, hər birini Allah qorusun, həkimlərimizə Allah qorusun, hərbi həkimlərimizin də nə qədər əziyyəti olubdur burada. Təbii ki, bunu hər birimiz bilirik. Allah hər birini qorusun deyirəm. Bayramımız mübarək, Qarabağ Azərbaycandır və bunu hər birimiz sevə-sevə deyirik. Bayramın mübarək Azərbaycan. Buyurun, Nazim müəllim. Qısa da olsa fikrinizi alaq bu əziz günlə. Doğrudan da, əgər bugün BMT-də, Birləşmiş Millətlər Təşkilatında bizim o üç rəngli, ağ rəngdə də ayıldızlı bayrağımız dalğalanırsa, biz deməli xoşbəxt adamıq. Və bu bayraq həmişə dalğalanacaqdır və hesab edirəm ki, müstəqilliyimiz dönməz, əbədi, sarsılmaz və həmişə də bizimlə olacaqdır. Müstəqilliyimiz mübarək. Müstəqil günümüz, Azərbaycan xalqına səslənmək istəyir ki, adam ki, belə gözəl günlərdə ancaq və ancaq Azərbaycan xalqının hər bir vətəndaşının üzü gülsün. Sağ olun. Amin, amin deyək. Qısaca fikrimizi alaq, sağ olun. Bəli, müstəqilimiz əbədidir, Nazım mənim dediyi kimi dönməzdir, sönməzdir. Eli bilir ki, sən mənimsən. Yurdum, yuvan, məskənimsən. Anam, doğma, vətənimsən. Ayrılar mı könül candan?
Azərbaycan, Azərbaycan. Fəxr edirik ki, Azərbaycanlıyıq. Bu dövlətin, bu müstəqil dövlətin vətəndaşlarıyıq. Bəli, buyurun. Mən də öz növbəmdə Ağsaqqalımız Nazim Vəlimin sözlərini və Pərvanə xanımın sözlərinə qoşulam. Həmişə müstəqil olaq, həmişə azad olaq. Heç vaxt müharibə olmasın inşallah. Azərbaycan xalqına bayramlar yaraşır. Müstəqillik gününüz mübarək olsun. Təşəkkür edirəm. Bugün azad olunmuş torpaqlarımızda Azərbaycanın şanlı dövlət bayrağı dalğalanır. Eşq olsun bizim Azərbaycanımıza. Hə, indi isə ayrılırıq əzlərimiz. Bugünlük bu qədər və Vüqar müəllim, ifanızla sağ olaşıq. Görüşmək ümidilə. Başının maralısan, gözlərindən tanıram sən başının maralısan.